5 gün əvvəl Sabunçu rayonunun Kirdaxanı qəsəbəsində gözətçini qətlə yetirərək mağazanı qarət edənlərlə bağlı istintaqın aparıldığı barədə məlumat vermişdik və artıq bir çox təfərrüatlar məlum olub. Buna görə saxlanılan şübhəli şəxslər hadisə yerinə çıxarılaraq törətdikləri cinayətlə bağlı etiraflarını dinlənilib. İyunun 1-də səhər saat 06 radələrində paytaxt sakini Hüseyn Əhmədovun Sabunçu rayonu Kürdaxanı qəsəbəsi ərazisində yerləşən işlədiyi mağazanın anbarında üzərində zorakılıq əlamətləri olan meyitinin aşkar edilməsi, eləcə də mağazanın seyfindən küllü miqdarda pul vəsaitinin oğurlanması faktı ilə bağlı Sabunçu rayon prokurorluğunda cinayət işi başlanılıb. Daxili İşlər Nazirinin Baş Cinayət Axtarış İdarəsi, Bakı Şəhər Baş Polis İdarəsinin Cinayət Axtarış İdarəsi, Sabunçu rayon Polis İdarəsi və 15-ci Polis Bölməsi əməkdaşları tərəfindən bu cinayət əməlini törətməkdə şübhəli bilinənlər Tərtər rayon sakini Fuad Yusifli və Kürdəmir rayon sakini Sadiq Cəlalov saxlanılıblar. Aparılmış istintaqla məlum olub ki, adları çəkilən şəxslər qabaqcadan əlbir olub, cinayət əlaqəsinə girərək, həmin tarixdə mağazanın anbar qapısından içəri daxil olub, orada mühafizəçi işləyən Hüseyn Əhmədova yumruqla zərbələr vurmaqla, habilə əllərini, ayaqlarını və ağzını yapışqan lentlə bağlamaqla onu öldürüblər. Daha sonra isə mağazanın içərisindəki dəmir seyfdən 51.292 manat məbləğində pulu oradan götürüb, talayaraq quldurluq ediblər. Aksaqqa sakit ol deyərək bir iki dənə yumruqla baş nahiyəsinə vurdu. Əl və ayaqlarını nə ilə bağladı? Yapışqan lentlə bağladı. Sonra gördük ki, yəni ağzı açılır, nəsə deyir ki, eləməyin falan. Bir də bu boyda da hardasa yapışqan lent kəsib ağız hissəsinə yapışdırdıq. Sonra mən burada durdum. Dostum Fuadda getdi sən. Bir müddət sonra diviya gətirdi. Sonra dostum Fuad mantroqdan salaraq qapını cəhdədən açdı. Seyfin səsini işitdim ki, seyfi atıb yerə. Sürüyə-sürüyə gətmişdi marşetin ortasından kimi. Sonra pulları götürdü, çıxdı. Prokurorluq və polis əməkdaşları tərəfindən həyata keçirilmiş təxirə salınmaz istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində Fuad Yusifli və Sadiq Cəlalov cinayət məcəlləsinin müvafiq maddələri ilə nəzərdə tutulan cinayət əməllərini törətməkdə şübhəli şəxs kimi tutularaq istintağa cəlb olunublar. Hər iki şəxs müdafiəçinin iştirakı ilə dindirilərkən törətdikləri cinayəti etiraf ediblər. Onlardan hadisə zamanı mağazadan əldə etdikləri vəsait, həmçinin mağazanın mühafizə kameraları üçün quraşdırılmış cihazlar maddi sübut kimi götürülüb. Fuad Yusifli və Sadiq Cəlalov iş üzrə təqsirləndirilən şəxs qismində cəlb edilərək, barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda hadisənin təfərrüatlarının tam, hərtərəfli və obyektiv araşdırılması istiqamətində zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir. Füzuli Həsənli, ATV Xəbər.